Öncə hamısı mən eləməmişəm. Çox sağ olsun dostlar, çox köməkləri oldu. Burada gördüyünüz kimi könüllülər var, işləyənlər var, 20-30-dan çox azərbaycanlı var. Çox əziyyətlə elədik bunları. İlk etapda bu qədər də marağın Azərbaycan mətbəxinə göstərilməsini gözləmirdik. Gördüyünüz kimi 10 dənə kassamız var, hər kassanın qabağında 3-4 dənə uçret var. Hər bir dəqiqə 30 müştəriyə Azərbaycan mətbəxi satırıq. Dediyim kimi bu hamısı Smithsonian Müzeyinin təşkil etdiyi necə deyim, Folklife Festivaldır ki, xalqlar mədəniyyətlərini tanıdır. Maraq burada qazanc eləmək yox, daha çox Azərbaycan mədəniyyətini, Azərbaycan mətbəxini yerli xalqa və hətta ki, biz Vaşinqtondayıq, çox turistlər gəlir. Biz turistlərə və yerli xalqa tanıtmaqdır Azərbaycan mətbəxini əsas məqsədimiz. Maraq çox böyüdü. Bu 5-ci gündür ki, bu Qarabağ Foundation bizim təşkilatımız burada bu Azərbaycan yeməkləri, Azərbaycan içəcəkləri təşkil edib. Bizim bu restoran fason bu yer ən populyar oldu. Hamı bizə gəlir. Hətta digər restoranlar buraya gəlirlər ki, Azərbaycan yeməklərdən, Azərbaycan kebablardan, dolmalardan, cüşəsi, tarxunu yesinlər və içsinlər. Sizə deyim ki, bugün 4-cü iyul Amerikan müstəqil günü və əlbəttə ki, ən böyük gün olacaq. Bugün bizə belə deyiblər ki, 1 milyona yaxın şəxs olacaq burada. Ona görə də bu çox böyük bir reklam Azərbaycan üçündür. Siz əlbəttə ki, göstərəcəksiniz hər kəsə, böyük hərflərlə yazılıb orada Azerbaijani food.
Hətta bir çox Azərbaycanlılar hansı ki bilmirdilər ki belə bir şey olacaq, gəliblər bizim yanımızda və çox belə məhəttə qalıblar ki Azərbaycanı belə biz təmsil edirik burada. Və əlbəttə ki bu birinci dəfədir və Folklife, Smithsonian Folklife Festival Amerikanın və hətta dünyanın ən böyük festivalıdır. Çünki 10 gün ərzində Washingtonda, paytaxtında, Washingtonun ən yaxşı yerində belə bir festival keçirir.